Show biznes haqqında kitab yazmaq qərarına gəldim. Çünki illərdir pərdə arxasında baş verənləri yalnız içəridə olanlar bilir. Tamaşaçı isə səhnədə gördüyü parıltıya aldanır. İlk növbədə siz canlı ifa hesab etdiyiniz çıxışların çoxu əslində playbackin müxtəlif formalarıdır. Konsertdən əvvəl studiyada vokal yazılır. Duble səslər əlavə olunur, nəfəs səsləri təmizlənir, səs düzəldilir, hündür notlar bərkidilir. Yəni artıq bir ideal vokal paketi hazırlanır. Konsertdə isə həmin paketin üzərinə canlı oxunur ki, səhvlər, deton, nəfəs çatmaması, yorğunluq eşidilməsin. Tribunanın məlumatına görə bu barədə müğənni Nura Suri yazıb. O bildirib ki, bu proses o qədər ustalıqla həyata keçirilir ki, tamaşaçı bunun playback olduğunu heç vaxt hiss etmir. Çünki mikrofonun içində belə xüsusi effektlər olur. Pulun varsa konsert günü səhnəyə əlavə aparat gətizdirirsən. Səs rejissoru da həmin anda ifanın üzərinə reverb, delay, harmonizer və digər effektləri qoyur. Tamaşaçı isə düşünür ki, bu nə gözəl canlı səsdir. Söhbət bununla da bitmir. Konsert yazısı YouTube və televiziya üçün hazırlananda proses yenidən studiyaya qayıdır. Bütün alətlər, back vokallar, hətta zaldan gələn alqış, küy və ayrıca təmizlənir. İfaçının səsi səs proqramlarına salınır, notlar düzəldilir. Çatışmayan yerlər yenidən oxudulur və montaj olunur. Sonda ideal, qüsursuz bir canlı konsert ortaya çıxır. Və siz də elə bilirsiniz ki, həmin müğənni 2-3 saat konsertdə yorulmadan, bir dəfə belə detona düşmədən tərtəmiz canlı oxuyur. Mən isə illərdir bu proseslərin içindəyəm və yaxşı bilirəm ki, həqiqət tam başqa tərəfdədir. Tamaşaçıya göstərilən canlı ifa adətən çox peşəkar şəkildə hazırlanmış, lakin bir o qədər də manipulyasiya olunmuş səsdir. Nura Suri əlavə edib ki, yazacağı yeni kitabında bütün bunları, həmçinin səhnə arxasındakı intriqaları, konsertlərin necə qurulduğunu, hansı müğənninin kimləri pulla qabağa çəkdiyini, kimlərin kimə qarşı qapı arxasında kampaniya apardığını, pərdə arxasında hansı mübarizələrin getdiyini açıq şəkildə yazacaq.